Hər birinin salamlayıram, hörmətli izləyicilər. Bu video izahımızda MHM yeni nəşr test bankından natural ədədlər test üçün izahını verməyə çalışacağım. Gəlin baxaq. Birinci sualda izahımızda. Nə deyil birinci sualda? İndi deyir ki, AB'nin kvadratı minus BA'nın kvadratı 495'e beraber olarsa AB ədədinin A plus B'ye bölünməsinin alınan qalığı tapın. Deməli, gəlin baxaq. Bunu yaza bilərəm ki, AB minus BA vurulsun. AB üstə gerek BA. Bax bu şəkildə bərabərdir. 495. Necə açaq? 10A plus B minus 10B minus A vurulsun. 10A plus B plus 10B plus A bərabər 495. 10A'dan A çıxaram. 9A minus 9B vurulsun. 11A plus 11B bərabər 495. 9 ve 11'i, yani 11'i 9'a vursam, 99 ortak vurup kimi çıxarsam, A minus B, A plus B beraberdi. 495, buradan A minus B vurulsun, A plus B beraberdi. 5 dəfə düşer. İndi ədədlər, elə natural ədəd deməliyik ki, biz fərqləri ilə cəmlərin hasili 5'ə beraber olsun, 1 ve 5 olabilir. Deməli, A minus B beraberdi, 1, A plus B, B beraberdi, 5. Tərəf-tərəfə toplasam 2A bərabər 6, A bərabər 3. A 3-ə bərabərsə, B-də 2-yə bərabər olacaq. Sual, AB ədədinin, yəni 32-nin A plus B-yə, 3-ün səkənində 5-ə bölünməsindən alınan qalıq 6 dəfə, qalıq 2. Doğru cavab oldu. 1, D variantı. İkinci sual, A bərabərdir. Ədədinin cüt natural bölənlərin sayını tapın. İkinci nə edirik? A bərabər 8, 2-nin kubu, 25, 5-in kvadratı, 81, 3-üncüsü 4. Cüt deyirsə, əvvəlcə biz təkləri tapaq. Bütün natural bölənlərin sayını tapaq. Görək nə qədərdir? 3 plus 1, 2 plus 1, 4 plus 1 bərabərdir. 4 vuraq, 3 vuraq, 5 bərabərdir. 12, 60. İndi cütləri isə təkləri tapaq. T tək bərabərdir. 2 qaldı. 2 plus 1, 4 plus 1 bərabərdir. 5 vuraq, 3 bərabərdir. 15. Tək cütləri tapmaq üçün ümumi natural bölənlərin sayından təkləri çıxmaq lazımdır. Bərabər 45. Doğru cavab oldu. 2A variantı. Sual nömrə 3. A və B natural ədədləri üçün 3-cü sualda 2A minus B bölünsün. 2A plus B bərabərdir. 9-da 7 olarsa A üstə gələk B cəmi aşağıdakilərdən hansı ola bilər? Çarpaz vuraq. 14A plus 7B bərabərdir. 18A minus 9B. Bir tərəfə keçirsəm 16B bərabərdir 4A və ixtisar olunur 4-ə bölsəm A bərabərdir 4B almış olduq. A plus B cəmdir aşağıdakilərin hansı ola bilər? Əgər mən B-yə 1 versəm A 4 alınacaq və cəm olacaq 1 plus 4 bərabərdir 5. Əgər mən B-yə 2 versəm A bərabər 8 olacaq, o zaman 2 plus 8 bərabər 10. Əgər mən B-yə 3 versəm A bərabər 12 olar. Natural ədədlərdir. 3 plus 12 bərabər 15. Əgər mən B-yə bir 4 versəm, A bərabər 16 olar, cəmləri 20 olar. 4 plus 16 bərabər 20. Sonra, əgər mən deməli B-yə hər hansı bir 5 qiyməti versəm, A bərabər olacaq 20. Var mı 20 cavabı? Var. Doğru cavab oldu. Baxın, 3. Hansı variant? A variantı. Davam edək 4-cü sual. A və B natural ədədləri üçün, bax, əgər A bölünsün B, 8-də 5-ə bərabərdirsə, A bərabər 5K, B bərabər 8K yazsaq, əküb AB, əküb yəni 5K, 8K, minus əbub AB, 5K, 8K, bərabərdir 78. Əkübları 40K'ya bərabərdir, əbubları K'ya bərabərdir, bərabər 78. 39K bərabər 78, K bərabər 2. K gitsə bizim A'mız olacaq 10, B'miz olacaq 16. Bunların cəmini soruşur. 10 üstə gələk 16 bərabər 26. Doğru cavab oldu. 4 E variantı. 5-ci sual. Əküb kvadratı AB minus 4 əbub kvadratı AB bərabərdir 3 AB olarsa A və B'nin natural ədədlərinin ortaq olmayan sayı vurğuların hasilini tapın. Əküb AB bərabərdir kök altında AB C-dirsə mən bunu yazarım. Kvadrat olduğuna görə A vuraq B vuraq C minus 4 vurulsun AB bölək C, bərabərdir 3AB. Hər tərəfi AB-yə bölsək, C minus 4C bərabər 3, C kvadratı minus 3C minus 4 bərabər 0, C minus 4, C plus 1 bərabər 0. C də bərabərdir 4. Doğru cavab oldu. 5C variantı.
Altıncı sual. 4500 ədədi natural bölənlərindən neçəsi 30-a qalıqsız bölünür? Deməli, əvvəlcə 4500-ü bölərik 30-a bərabər 0 qalır 150. 150-nin vuruqlarına ayırırıq. 150 deməli 2-yə bölünür, 3-ə bölünür və 25-ə bölünür bu şəkildə. Mən natural bölənlərin sayını taparam. 1 plus 1, 1 plus 1, 2 plus 1. 2 vuraq, 2 vuraq, 3 bərabərdir 12. 6 doğru cavab oldu. B variantı. Sual nömrə 7-yə baxaq. ABC ədədinin 20-yə bölünməsinin alınan qalıq 3 olarsa, A, 2, 3, B, C ədədinin 20-yə bölünməsinin alınan qalığı tapın. Yazaq ədədimizi A, 12, B, C. 20-yə bölünməsindən alınan qalıq neçəyə bərabərdir? 3-ə bərabərdir. Gəlin burada A ədədinə hər hansı verək, tutaq ki, 1 olsun. 1, məsəl üçün 12, B, C. 20-yə bölünməsinin alınan qalıq 3-ə bərabərdirsə, deməli C neçə olacaq? 3 olacaq. Bax belə. Bölək 20-yə. 112-nin içində 25 dəfə çıxıram. 110. Qaldı 12. B-yə hər hansı bir ədəd deyək. Məsələn, B olsun 2. Düzdür. B-yə 2 verirəm. Olsun. Burada 2 düşdü. Qaldı 5 dəfə çıxıram. 100. 223-ün içində 20. Bir dəqiqə. 6 dəfə daha doğrusu. 6 dəfə çıxıram. 120. 23-ün içində 20. Bir dəfə çıxıram. 20. Qalıq 3. Deməli, mən B-yə 2 verdim. Düzdür. B-yə 2. Əla. İndi A. 1, 2, 3... B-yə 2 verdim. C-yə neçə vermişdim? 3 vermişdim. 123, 23 ədədini bölək 20-yə. Görək, qalıq neçə alınır? 120-nin içində, 123-ün içində 20. 6 dəfə çıxaram 120. Burada qaldı 3. 32-nin içində 1 dəfə çıxaram 20. Qaldı burada 1, 2, 123-ün içində 6 dəfə 120. Qalıq neçə qaldı? Yenə də qalıq 3 olmuş oldu. 7 doğru cavab oldu. E variantı. 8-ci sual. B natural ədədinin sadə bölənlərinin sayı 4 olarsa... Bu elə bir, bizi deyək. 8-ci sual. A və B ədədlərin hasili 1200, ortaq olmayan sadə vuruqların hasili 3 olarsa, əbob AB-ni tapın. Deməli, əbob AB nəyə bərabərdir? Düsturu yazaq. Əbob AB bərabərdir. Kökün altında A vuraq B bölək C bərabər. Kökün altında AB hasili 1200, C 3-dür. Düzdür mü? Ortaq olmayan. Bərabər 400, 400-dən çıxar 20. Doğru cavab oldu. 8, B variantı. 9-cu sual. 40 nəfər olan qrupa ən az daha neçə nəfər gəlməlidir ki, onların hərəsində 4 və ya 9 nəfər olmaq şərtlə komandalara ayırmaq olsun. 4-dən 9-un əkobunu taparam. Əkob deməli həm 4-də bölünsün, həm 9-da bərabər 36. 40 nəfərdir. 36-ın bölənləri olması üçün 36-ını deməli 72 olmalıdır. 36-ın misli 36 vuraq ki, bərabər 72. Və bizdə 72-dən axı bunun 40 nəfəri var. Neçə nəfər gəlməlidir? 32 nəfər gəlməlidir. 9 doğru cavab oldu. C variantı. Davam edək. 10-cu sual. Ədəd 25-ə tam bölünür. Ədədin 25-ə tam bölünməsi üçün A, 2, 7, C, 0, 4, B, A. Son 2 rəqəm 25-ə bölünməli və yaxud da son 2 rəqəm 0 ilə bitməlidir. Tutaq ki, bizim son 2 rəqəmimiz bu 10-cu sualda 0 ilə bitsin. Çünki bizə deyir ki, ədədin deyir, belə deyək, ən kiçik soruşur da. Yəni, bu cəmin ən kiçik qiymətini soruşur. B-A-ya hər hansı bir 0-0 versək, deməli A plus B cəmi 0-ə bərabər olmuş oldu. Düzdür. İndi orada qaldı bir dənə C. Ədəd 25-ə tam bölünür. Tam bölünürsə C-nin ən kiçik qiymətini tapın. İndi biz A-ya və B-ya 0 verdik. Düzdür, 0-0 oldu. Əla, olsun. Axı, 0 ilə 5-dən bir ədəd var mı? Ola bilməz. Ona görə 0-0 şərti ödənmədiyinə görə 25 verək. Düzdür. Onda baxın. 25 olsa, 25-ə tam bölünməsi üçün son 2 rəqəmi 25 olmalı, belə deyilmi? Deməli, A neçə olacaq? A olacaq 5. B neçə olacaq? B 2. C-yə də neçə verək? Ən kiçik. C-də istənilən rəqəmi ala bilər. C-də olsun 0. Ona görə də bu rəqəmlər olacaq. Baxın, 5 plus 2 üstə gələk, 5 plus 2 üstə gələk 0 bərabər 7. Doğru cavab oldu. 10 B variantı. Davam edək növbətə 11-ci sual. Sadə bölənlərin sayı M-dir. Deməli, A bərabər 6-nı yazaram 2-nin üstə M plus 2, vurulsun 3-nin üstə M plus 2, vuraq. 15 yazaram 3-nin üstə M minus 2, vuraq. 5-nin üstə M minus 2 bərabərdir. 2-nin üstə M plus 2, vuraq. 3-nin üstə 3M, 2-lər getdi, vuraq. 5-nin üstə M minus 2. Sadə bölənlərin sayı, 3 dənə bunun sadə bölənin var və M-ə bərabər. M 3 oldu. Deməli, 2-nin üstə 5, 3-nin üstə 9, 5-nin üstə 1. 1. Deyir ki, A ədədin 7-yə bölünməsindən alınan qalığı tapın. Bu ədədin 7-yə böləyindir. Deməli, 2-nin üstü 5, 3-nin üstü 5, 32 vurulsun, 27 vurulsun, 5-dir. 32-ni 7-yə bölərik,
4 defa düşer kaldık 4. 27'nin 4'e bölerim. 3 defa düşer kaldık 6. Bu da kaldı 5. O da beraberdi. 6 defa 4'ün 24. 24'ü 5'e vurarım 120. 120'ni bölerim 7'ye beraberdi. Bir defa. 1'e de bölebilirim. Bir defa çıxaram 7. 50'nin içinde 7 defa çıxaram 49. Kaldık neçə kaldı? 1. Burada bir balaca problem oldu. 3'im. M'in üstünden geldi 2. Toplayanda 2. Üzürü sayın. Hə, indi düzeldi. M 3'e beraber ise 2 üstü 5. 3'ün üstü, deməli 3 dəfə 2'nin 6, 5'in üstü 1. Yani düzeldi. 2'nin üstü 5, 32 vuraq. 3'ün üstü 6, deməli olacaq. 3'ün üstü 3, 27 vuraq. 27 kimi yazsam, vuraq 5. Bax belə. 7'yə bölərəm bu 32'ni. 32'ni 7'yə bölsəm 4 dəfə 28. Qalıq qaldı 4 vuraq. 27'de 6 vuraq. 6 vuraq 5. Bu da qaldı 36 vurulsun 20. İndi bax 36'ını 7'yə bölərəm. Çünki 7'yə bölməsinə qalıq soruşur. 36'ını 7'ye bölsem 5 defa kalıq 1. 20'ni 7'ye bölsem kalıq 6 defa düşer. 1 vurak 6 beraber 6. Doğru cevabı oldu. 11 A variantı. Sual numara 12. 2 karşılıklı sadelerin əkubu ile əbubunun cəmi 26'dır. Əkubları A vurak B'ye beraberdi. Əbubları 1'e beraberdi. Ve cəmləri 26. A vurulsun B beraber 25. Bu adetlerin hasillerini tapın. 5 ve 5 karşılıklı sadeler deyirlər. Deməli 1 ve 25 olabilirler. Bu adetlerin ilə hasilini soruşur. 25, 12 doğru cevabı oldu. C variantı. 13-cü sual. Cəmi 50 olan iki natural adetlerden böyük C bölükli natalının kismetli 3 olur. Məsələn, biri x isə, biri 50 minus x olsun. Böyüyü, məsələn, 50 minus x'i 50 minus x'i bölürəm 2-yə. X'ə. Natalının kismetli 3, qalıqda 2 qalınır. Buradan 50 minus x bərabərdir. 3x plus 2. 4x bərabər 48. X bərabər 12. Kiçik de tapın. Kiçik de olmuş oldu 12. 13 doğru cevabı oldu. B variantı. Sual numara 14. B, 5, A, B. Ədədi 25'e bölünürsə. 25'e bölünürsə 0, 0 ile bitməlidir. Xeyr, bu ödəmir. B'nin 0 ile başlayan ədəd yoxdur. Deməli, sonu 25 ile bitməlidir. B neçə oldu? 5 oldu. A'nın alabiləcəyi qiymətlərin cəmini tapın. A 2 ala bilər. A bərabər 2 ala bilər. Sonra 50 ola bilər. Bax, 50. 50 isə yenə 0 ile başlaya bilməz. 75 ola bilər. Onda 5 ile başlayan ədəd var. A neçə oldu? 7 oldu. A bərabər 7. İndi nə soruşur? Alabiləcək rəqəmlərin cəmi 2 plus 7 bərabər 10, 2 plus 7 bərabər 9. Doğru cavabı oldu. 14B variantı. Sual nömrə 15. Qarşıqlı sadə ədədlərdir. Topluda olan sualdır bu. 3A minus 14 vuraq. Bax 2-yə ixtisar aparsam vuraq 27 vurulsun. Daha doğrusu 6-ya bölünür də 6-ya bölsəm vuraq 9 bərabərdir. 5B minus 11 vuraq 6-ya bölsəm 13 almış olaram. Buradan 5B minus 11 9-a bərabərdir. B bərabərdir 4. Bir də 3A minus 14 13-ə bərabərdir. A bərabər 9. Nə soruşur? Kökün altında 4 vuraq 9. A B-ni soruşur. 36, 6. Doğru cavab oldu. 15 A variantı. Sual 16. A ədədi B-nin böləndirsə. A B-nin böləndirsə. Baxın. B bölək A şəklində verib də düzdür. Bunların əkubları B-yə bərabərdir. Əkub kvadratını yenə yazıram. B kvadratı minus B vuraq. Əbubları isə A-yə bərabərdir. B vurulsun A minus A vurulsun A. Bərabərdir. B'ni ortak vuruk kimi çıxarsam B minus A. Buradan da A'nı çıxarsam B minus A. O da bərabərdir. B bölək A. Doğru cavabı oldu. 16 Y variantı. Sual 17. Artıq cüt ədədlərdir. Və əkub A minus B. A plus B minus 12 vurulsun. Əbub A minus B. A plus B. Artıq cütlərsə əkubları baxaq bunların. Əkubları A minus B vurulsun. A plus B bölünsün. 2-yə bərabərdir. Minus 12 vuraq əbubları da 2-yə bərabərdir. Bərabər 16. Buradan A kvadrat minus B'nin kvadratı. Yəni A minus B. A plus B bərabərdir. 16'ın üzərinə gələrəm. 24. Bizə verər 40. 42-yə vururam 80. Hasilləri 80-ə bərabər olan ədədlər. Əgər artıq düzətlərsə bunların fərqi nəyə bərabər? 2-yə bərabərdir. 2 vurulsun A plus B bərabərdir 80. A plus B bərabərdir 40 oldu. 40-dırsa, məsəl üçün 20-20 artıq düzətlər. 20 cəmləri 40-a bərabər olan artıq düzətlərə bax. Burada A plus B-nin özü cüt olduğuna görə A plus B minus B 8 və 10 götürə bilərəm. Hasillər 80 artı cütlər, cütdülər. Deməli A minus B bərabər 8, A plus B bərabər 10. Tərəf-tərəfə toplasam 2A bərabər 18, A bərabər 9. B də bərabər olacaq 1. 9 və 1
A, B hərfini soruşur. Deməli 9 vuraq 1 bərabər 9. Doğru cavab oldu 17 A variantı. Sual 18 ədədinin 25-ə bölünməsindən. 25-ə bölünməsinin sonu 25 olmalıdır. Qalıq-qaldı 2. 25-ə bölünməsinin 50 olmalıdır. Qalıq-qaldı 3. Kubu plus 34. 2 vuraq 3 neçədir? 6-da 6-nın kubu 216. Üstə gələk 34 bərabər 0. 5, 250. 250-ni də 25-ə bölsək neçə düşür? 10 düşər. Qalıq 0. 18 doğru cavab oldu. D variantı. Sual nömrə 19. Açaq. AB minus BA vurulsun. AB plus BA bərabərdə 495. A vuraq B hasilini tapın. 10A üstə gələk B minus 10B minus A. 10A üstə gələk B plus 10B plus A bərabər 495. 9A minus 9B. 11A plus 11B. Bunlar nə bir bayaq ki, bunlar mənim tanışıcadır. Bərabər 495. 99-a bölsəm A minus B. A plus B bərabərdir. 99-a bölsəm 5 dəfə düşər. Buradan A minus B 1-ə bərabərdir. A plus B 5-ə bərabərdir. Buradan A bərabərdir. Toplasam 3. B bərabərdir 2. Tapmış olduq. A vuraq B hasilini soruşursa, olacaq 3 vursun 2 bərabər 6. Doğru cavab oldu. 19-Y variantı. 20-ci suala gəlin baxaq. Sual 20, son sualımız. Artıq tut ədədlərdirsə, əköbları bunların 3 vurulsun A vuraq B bölə 2-yə, əbəbları isə 2-yə bərabər, bərabər 62. Burada 3 vurulsun AB bölünsün 2 bərabər 62, son gəlir 70-i, ixtisar gedir 24, AB bərabərdir 48. 6 və 8 ola bilər. A plus B cəmini soruşur. A üstə gələk B bərabərdir. 6 üstə gələk 8 bərabər 14. Doğru cavab oldu B variantı. Bu qədər. Diqqətinizə görə sağ olun.